Birləşmiş Ştatların Beynəlxalq İnkişaf Agentliyi 2018-ci ildə Azərbaycana maliyyə yardımını azaltmaq niyyətindədir. 2018 və 2019-cu illər üzrə Azərbaycanın hərbi maliyyələşdirilməsi nəzərdə tutulmayıb. 2017-ci ildə bu məqsədlə Respublikaya 1 milyon dollar ayrılmışdı. Qaradağ rayon məhkəməsində Müsəlman Birliyi Hərəkatının sədri Nardanan hadisələrinə görə 20 il azadlıqdan məhrum edilmiş Talib Bağzadənin cəzasına 5 ay daha artırılıb. O, cəza çəkmə müəssisəsi və ya istintaq təcridxanasında saxlanılan şəxsin qadağan olunmuş əşya hazırlaması, daşınması və ya istifadəsi maddəsindən təqsirli bilinib. Sabirabad rayonunun Ulacalı kənd sakini Fəhmin Daşqınoğlu Mehdiyevin xidmət etdiyi hərbi hissədə vəfat etdiyi bildirilir. Atası Daşqın Mehdiyev bildirib ki, təlim zamanını qaçırmış, hər şey qaydasındaymış, birdən özündən gedib yıxılıb, ürəyi dayanıb. Qaradağ rayonunun adının dəyişdirilərək Heydər Əliyev rayonu adlandırılmasını təklif edirəm. Bu təkliflə Milli Məclisin bugün keçirilən iclasında deputat Aydın Hüseynov çıxış edir.